9 noyabr Azərbaycan Respublikasının Dövlət Bayrağı günü Xırdalan şəhər 17 saylı Körpələr evi uşaq bağçasında qeyd olunub. Tədbirdə çıxış edən uşaq bağçasının müdiri Könül İbrahimova bugünün tarixi, xalqımızın müstəqillik uğrunda şərəfli mübarizə yolu, qədim Azərbaycan dövlətlərinin bayraqları haqqında məlumat verib, körpə fidanların milli ruhda yetişməsi, onlarda dövlətçilik ideologiyası və siyasi təfəkkürün formalaşması baxımından belə tədbirlərin zəruriliyini vurğulayıb. Könül İbrahimova bağçanın pedaqoji kollektivini və körpələri bu əlamətdar gün münasibəti ilə təbrik edərək, əsas dövlət atributu olan müqəddəs bayrağımızı qorumağa çağırıb. Bildirilib ki, dövlətimizin başçısı İlham Əliyevin diplomatik uğurları və güclü, qüdrətli Azərbaycan ordusu sahəsində biz tezliklə işğal edilən torpaqlara qayıdacağıq və Azərbaycan bayrağını Şuşada, Xankəndində dalğalandıracağıq. Bədii hissədə bağçanın fidanlarının ifasında ümumili lider Heydər Əliyevə, Azərbaycan Respublikasının dövlət bayrağına, milli müstəqillik tarixinə həsr olunan şeirlər, bədii qiraət, mahnılar ifa olunub. Maraqlı ssenari, bir-birini əvəz edən rəngarəng şeir və musiqi nömrələri bağça uşaqlarının vətən və bayraq sevgisinin, milli ruhunun, istedadlarının təzahürü kimi qarşılanıb. Gətirin mənim azadlığımı, gətirin mənim müstəqilliyimi! Gülbahar Ülker, Kamil Quliyev, Dünya TV.